Rusiyada son aylarda müşahidə olunan yanacaq qıtlığı artıq lokal logistika problemi olmaqdan çıxaraq, regional enerji bazarına təsir edə biləcək iqtisadi amilə çevrilməkdədir. Ukraynanın dronları ilə Rusiyanın neft emalı zavodlarına endirdiyi zərbələr, emal güclərinin müvəqqəti dayanması, hərbi ehtiyaclar səbəbindən daxili tələbatın artması və ixrac siyasətindəki dəyişikliklər ölkədə benzin və dizel çatışmazlığı riskini artırıb. Bu fonda Kremlin nümayəndələrinin xaricdən neft məhsullarının idxalını mümkün variant kimi qiymətləndirməsi diqqət çəkir. Bu addım reallaşarsa, region ölkələri, o cümlədən Azərbaycan üçün həm yeni iqtisadi imkanlar, həm də əlavə risklər yarana bilər. Rusiya dünyanın ən böyük neft istehsalçılarından biri olsa da, xam neft istehsalı ilə hazır yanacaq istehsalı eyni anlayış deyil. Daxili bazar üçün əsas məsələ neft emalı zavodlarının fasiləsiz işləməsidir. Bəs Azərbaycan üçün hansı imkanlar yaranır? Azərbaycan neft məhsullarının istehsalı və ixracı sahəsində regionun mühüm iştirakçılarından biridir. Ölkənin əsas emal gücü Heydər Əliyev adına Bakı neft emalı zavodu üzərində cəmləşib. Zavod daxili bazarın yanacaq təminatında strateji əhəmiyyət daşıyır. Eyni zamanda Azərbaycanın neft məhsulları ixracının da əsas hissəsini formalaşdırır. Bu baxımdan Rusiyadan yarana biləcək əlavə tələbat Azərbaycan üçün müəyyən kommersiya imkanları yaratsa da, ixrac potensialı ilk növbədə daxili bazarın etibarlı təminatı nəzərə alınmaqla qiymətləndiriləcək. Bundan əlavə, Rusiyanın alternativ təchizatçı axtarışı Azərbaycana yeni kommersiya müqavilələri bağlamaq imkanını da yarada bilər. Lakin imkanlarla yanaşı ciddi məhdudiyyətlər də mövcuddur. Azərbaycanın neft emalı gücü Rusiyanın potensial tələbatı ilə müqayisədə xeyli kiçikdir. Bu səbəbdən Azərbaycan Rusiyanın yaranan böyük yanacaq boşluğunu əvəz edə biləcək ölkə deyil. Ən real ssenari odur ki, ixrac yalnız məhdud həcmdə həyata keçirilə bilər. Əsas prioritet daxili bazarın təminatı olaraq qalacaq. Hökumət ehtiyacı yaranacağı halda ixrac kvotaları və ya müvəqqəti məhdudiyyətlər tətbiq edə bilər. Rusiyada baş verən proseslər Azərbaycan üçün həm yeni bazar imkanları yaradır, həm də enerji siyasətində ehtiyatlı və balanslaşdırılmış qərarların əhəmiyyətini daha da artırır. Statın sonu. Yazını tam halda Qlobal Info saytından oxuya bilərsiniz. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.